Vətən müharibəsinin, zəfər tarixinin ümumtəhsil müəssisələrində təbliği üçün müxtəlif layihələr həyata keçirilir. 183 nömrəli tam orta məktəbdə də bu məqsədlə Zəfər Tarixi adlı muzey yaradılıb. Muzeyin açılış mərasimində təhsil idarəsinin əməkdaşları, qazilər və müəllimlər iştirak ediblər. Mərdəkan qəsəbəsi 183 nömrəli tam orta məktəbdə yaradılan Zəfər Muzeyi. 44 günlük vətən müharibəsindəki qələbəmizə həsr edilən muzeydə müxtəlif güşələr yaradılıb. Çox zaman məktəblərin uğurlarını ali məktəblərə qəbulla ölçürük. Amma mən düşünürəm ki, bu kriteriyaların içərisində bizim məzunlarımızın həm də hərbi vətənpərvərlik ruhunu ölçəcək bir cəhətdə diqqəti cəlb eləməlidir. Əgər bugün Mərdəkan qəsəbəsindən 36 məzun müharibədə, 2-ci Qarabağ müharibəsində iştirak eləyibsə, onlar döyüş şücaəti göstəribsə, deməli bu artıq məktəbin çox böyük uğurudur. Qələbə tariximizin təbliği, şəhidlərə vətənpərvərlik ruhunun aşılanması məqsədi ilə muzeydə şəhidlərin, qazilərin xatirəsinə həsr edilən lövhə də yaradılıb. Burada həmçinin müharibədə istifadə edilən puaların maketləri də nümayiş olunur. Muzeyin ekspozisiyasında işğaldan azad edilən ərazilərdəki tarixi abidələrin maketlərini, məktəblilərin Qarabağa aid rəsm əsərlərini də görmək mümkündür. Biz məktəb daxili əmr imzaladıq. Əmr əsasən müsabiqə elan olundu ki, məktəbdə Zəfər Muzeyi tərtib edəcək. Bu muzey bir neçə hissədən ibarət olacaq. Multikultural dəyərlər, məktəbin idman uğurları, təhsil uğurları və məktəbin istedadlı şagirdlərinin əlişlərinin nümunələri, o cümlədən Zəfər Muzeyi. Sərgidə Əsgərə Məktub layihəsində məktəblərin iştirakını əks etdirən yazılar təqdim olunur. Multikultural dəyərlərin təbliği məqsədi ilə müxtəlif ölkələrin milli geyim nümunələri də eksponatlar sırasına daxil edilib. Muzeydə nümayiş etdirilən eksponatlar şagird, müəllim və məktəb kollektivinin əlişlərindən ibarətdir. Burada həmçinin 44 günlük vətən müharibəsində iştirak edən məktəbin məzunlarının şəxsi əşyaları da təqdim edilir. Füzuli, Cəbrayıl, Qubalı, Zəncilan istiqamətlərdə, döyüşlərdə iştirak etmişəm. 4 il bundan qabaq bitirmişəm bu 183 nömrəli məktəbi. Çox şadam ki, bizim üçün belə bir şərait qurulub burada, yad eləyiblər bizi. Talışkənd, Suqovşan istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm. Oktyabrın 14-də Suqovşanda yaralanmışam. Bir vaxt burada oxumuşu, buradan məzun olmuşu. İndi amma bizim burada qəhrəmanımızdan danışmaları çox qürur vericidir. Muzeyin ekspozisiyası müntəzəm olaraq zənginləşir. Gələcəkdə də yeni eksponatların əlavə edilməsi nəzərdə tutulur. Gülnaz Hacıyeva, Zaur Bayramov, Mədəniyyət Xəbərləri.